Hər kəsin qara yuxusu. Polis olduğu deyilən, hamıdan qaçan, hamıdan gizlənən Can Polad. Onlarla insanın evini satan 90-cı illərin qara yuxularından biri kimi adı çəkilən. Amma ondan əvvəl gəlin belə eləyək. Nada sevimli nənəsi. Nada, mən bilmək istəyirəm. Mikrofonu götür. Feysal atanız nənənizlə bağlı sizə nələr danışırdı? Yəni kayf, ay hadisin, bəyma. Nə qala ayşin. A. Deyirdi ki, çox yaxşı adam olub. Deyirdi ki, çox yaxşı olacaq. Yaxşı bir qadın idi. Ləm afəm sual. Necə yəni, tam başa düşmədim. Yəni, Feysal nənəsi ilə bağlı, Lyudmila'nın anası ilə bağlı nələr danışırdı Nadaya? Necə bir nənə kimi xarakterizə edirdi? Qal, kənət tətəşəcər kəsirəm mə validəti. Bir də deyib ki, anası ilə tez-tez dalaşırdılar. Anası ilə, doğru. Anası ilə dalaşmasına səbəb Feysal idi. Çünki bütün ailə Feysalı, sənin atanı çox istəyirdi. Və Lyudmila'ya olan o sevgini görürdülər. Livanda həmən dönəmdəki o vətəndaş müharibəsi, qarışıqlıq. Lyudmila üçün orada həyat daha yaxşı deyildi, can sıxıcı idi, qala bilmirdi. Əslində, birinci dəfədə onu geri qaytaran, Feysalın yanına geri döndərən qohumları olmuşdu. İkinci dəfə isə Lyudmila qala bilməzdi. Biləcəksən niyə? Deməli, dostlar, mən deməli, biz ad günündə ilk sözü Nadanın bu oldu ki, bəs nənəm, biz ilk öncə onun nənəsi ilə bağlı məlumatdan başladıq. Siz inanın ki, mən bu qədər böyük bir incə ruha, səmimiyyətə, sevgiyə, mərhəmətə sahib, bəlkə də çox az sayda insan tanıyıram ki, onlardan biri sizin qarşınızda oturan Nadadır. Mən mükəmməl bir qadın, mükəmməl bir ana və bütün dünya üçün, cəmiyyət üçün, ailələr üçün lazımlı olan sevgi dolu bir ana və qadın tanıdım. Deyəcəksiniz niyə? O zaman gəlin birlikdə izləyək ki, bilin ki, niyə? Ailə, belə geniş ailə olub. Sonra vaxt belə gətirdi ki, bizim ailəyə Nadanın atası Feysal adı ilə bir insan mənim bacımlə evlənib. 76-cı ildə Nada özü Nadan olub. O vaxtında onun atası burada Azərbaycan Respublikasında xaricdən gələn tələbəsi olub. Nada anadan olandan sonra gəliblər, 2 ilə qədər Nada öz nənəsi ilə, atası ilə, anası ilə bir yerdə yaşayacaq. Bizim geniş ailədə bu birinci nəvə idi Nada. Ondan qabaq nəvə olmuyor bizim ailədə. Əlbəttə hamısını bunu sevirdilər. Nənəsi kimi Nadanı çox sevirdi. Həmişə baxırdı Nadaya. Nadanın ailəsi gedəndən sonra nənəsi burada tək qalmışdı. Sonra belə oldu ki, bu xəstələnmişdi. Yerləşdirmişik onu balnicaya, Basində balnicada yatmışdı. Həkimlər
baxıblar, deyirlər ki, bunun vəziyyəti yaxşıdır. Oradan balnitsada da rəhmətə gəlir. Nadanın ailəsi Azərbaycandan gəldikdən sonra əlbəttə bu nənəsi kimi darıxırdım onun bayrada. Darıxırdı, yenə Nadadan Livandan şəkil gələndə, ya xəbər gələndə kimisə çatdırıb sevinirdi. İşə gedirdi, gəlirdi, Nada yoxdur, ağlayırdı, həmişə ağlayırdı, deyir ki, mənim Nadam necədir orada, nətəridir. Kim ona baxıb, kim onu yedizdirib. Birinci dəfə Lyudmila Livandan qayıdandan sonra, əlbəttə ki, bu nənə kimi birinci sual bunu verdi, bəs Nada hanı, uşaq hanı. Bu bizə belə izah elədi ki, bu sənət məsələsi problemim var, qayıdacaq avratına uğra. Mən bir sözü belə deyə bilərəm, nənə kimi Nada, Svetlana İvanovna Nadanı öz anasından çox sevirdi. Mən çox istəyirəm ki, Nada getsin. Geçin bunun qəbirə, baxsın, bilsin ki, bu, bunun nənəsidir. Pəncərədən qar Aman annem gurbet bana zor geliyor gurbet bana zor geliyor Aman annem gurbet bana zor geliyor ben said I wish she loves me and she wishes to see me here in Baku. She loves me, I know, and she writes me letters from my birthday every year, and I know she loves me and she wishes to see me here in Baku. Nada'nın anası birinci dəfə Livandan qayıdanda birinci sual bunun nənəsi verdi ki, bəs Nada hardadır? İndi mən Nadanı bugün bura gətirmişəm. Mən belə başa düşürəm ki, bu Svetlananın ruhu Nadanı görür. İndi bugün mən özünü rahat edirəm ki, bu işi mən görmüşəm, Nadanı bura gətirmişəm. Kekliğimi doyurdular Aman annem kanadını ayırdılar Kanadını ayırdılar Aman annem kanadını ayırdılar Ben öleyim Kavuşur bir gün sonbahar gelir yaz Savuşur bir gün
Həmişə onun dalaşmasında. Nənən. Çünki Lyudmila Feysalın uşağı aparacağını bilirdi. Bilirdi ki, atanızı heç vaxt tək qoymayacaqdı. Bir gün ayrılığı olarsa, Feysal sizi aparacağını xəbərdarlığını ona etmişdi. Və nənəniz heç vaxt istəməmişdi ki, siz nə anasız, nə atasız qalasınız. Ölümünün son günlərinə qədər də sizi Nadanı görmək, tapmaq istəyir. Bunu onun qonşuları da, bunu onun yaxınları. Analar həssasdır. Mən düşünürəm ki, anaların hissiyatı daha güclüdür. Bəlkə birisi bizim övladımızın nə hiss etdiyini və başına gələnləri bilməz, bu normaldır. Amma biz ana olaraq o bağ ki var aramızda, anında sanki Allah onu bizə agah eləyir. Sanki Allah anaya övladının xəstə olduğunu, başında bir bəla olduğunu, hətta onun o yuxularında belə ona nələr isə deyir. Və sənin anan, nənən, haqlı olaraq, əgər mənim qızım qazda boğulub ölübsə, mən onu hiss edərdim. Və qeydiyyatda olan bir insan, ünvanı, hər şeyi bəlli olan bir insan necə yəni bu qazda boğulub ölsün, amma heç bir məlumat olmasın. Bu məlumat yalnız Canpoladdaydı mı? O zaman sual ortaya çıxır ki, Canpolad yoxamı çıxarıbdı. Lyudmilanı. Deməli, səni axtarıramın apardığı araşdırma zamanı Qüds soyadlı Lyudmilanın axtarışı bilirsiniz harada yekunlaşdı. Və hansı ad və soyadla. İki gündüzü gülür. Siz bilin ki, o axtarışda olan şəxslərin ailələri bu dəqiqə necə istiraplar çəkir. Onların yaşantısını, çəkdiklərini mən heç kimsəyə arzulamıram. Məncə, Nada da arzulamır. Nada, bu insanları neçə gündə artıq sən görürsən. Onların o əzabların, istirabların, göz yaşlarını görürsən. Bəlkə də həyatında bu qədər göz yaşı görməmişdi. La, abad. Görməmişdim. Yox, görməmişdim. Və bu taliləri izləyərkən, axşam evinə, otelinə gedərkən,
sakit oturup düşünerken Nada bu programdan ve buradaki talilerden hansı neticeni çıkardı? Hayatta onun için ne değişti? Hayat sağa cidden cidden ve insan zalim aydan. Ve تعلمت ان لا احكم على احد قبل ان اعرف ظروفه يعني من طرف واحد لا تستطيع ان تحكم عليك ان يعني تسمع لكل الاطراف لتحكم على الشخص belə nəticəyə gəldim ki həyat çox çətindir insanlar zülmkardır və birinin taleyini müşahidə etdikdən sonra onun yaşamadıqlarını, onun başına nələrin gəlmədiklərini qarşı tərəfə eşitmədikdən əvvəl bir nəticə çıxartmaq səhvdir, yanlışdır. Xeyr, xeyr, bircə saniyə. Xeyr. Tamamilə razıyam. Çox doğru deyirsiniz. Ümumiyyətlə, mən sizə bir şey deyim. Ağlayan insanları həmişə anlayın. İnsanlar bəzən başqa hekayələrə ağlayarkən içəridə aralı qalmış yəni hardasa bir yerdə aralı qalan qapının arxasında öz hekayəsi var. Bax, o hekayə üçün ağlayır. O hekayəni gizlədir, demir, bildirmir, amma içində göz yaşları tökür. Bax, bu xanım kimi. Larisa. Kim axtarırdın? Adı? Əyləş. Araşdırma get. İndi, Nada, sən Lyudmilanı yalnız bu şəkildə görmüsən. Və mən indi sənə bir şey deyim ki, Lyudmila geri döndükdən sonra sənədsiz, sübutsuz 1981-ci ildə Livandan hələ vətəndaş müharibəsi bitməyən Livandan geri dönən Lyudmila başqa bir ərəblə nikaha daxil olur. Saxta mı? Gerçək mi? Yalan mı? Hansısa bir sənəd üçün mü? Çünki əgər o bir ərəblə ailəli idisə, o zaman Can Polat kim idi? O zaman Can Polat o evə niyə gəlib gedirdi? Və o zaman niyə heç kimsə Lyudmilanı həmən şəxslə görməmişdi? Bu işin də arxasında Can Polat idi mi? Yoxsa hansısa bir insan bu gözəl və mərhəmətli Lyudmilanı şantaj edirdi. Sabah qaldığımız yerdən davam edəcək. Allah'a emanət olun.